Dəyərli şagirdlər, abituriyentlər, izləyicilər, Füzulinin Leyli Məcnun əsəri ilə bağlı ikinci dərsimiz. Keçən dərsimizdə Leylinin anasına cavabında qalmışdıq. Ondan sonra isə Məcnunun səhrada Leyliyə rast gəlməsi hissəsi gəlir. Bu hissədə Məcnunun Qeysin artıq özünə yer tapa bilmədiyi, halının xarab olduğunu görən dostları onu əyləndirmək, biraz əhvalının açılması üçün yaz fəslində səhraya aparırlar. Təsadüfdən həmin gün Leylinin rəfiqələri də onu səhraya aparırlar. Bu iki gənc səhrada rastlaşanda özlərindən gedirlər. Düzdür, burada Leyli ilə Məcnunun bir qarşılaşdırılması var ki, Leyli cənnət içrə bir hur, Leyli demə cənnət içrə bir hur, Məcnun demə zülmət içrə bir nur. Bu cür bir sadalama ilə Leylinin və Məcnunun təsviri var. Amma bu iki gənc özündən gedəndən sonra Leylinin rəfiqələri çox təlaşlanırlar. Leylini ayrılıb tez öz evlərinə aparırlar ki, atası, anası bilməsin və bu görüş məsələsini də gizləyirlər. Bəs Qeys nə olur? Qeys ailəndən sonra artıq məhəbbəti biraz da şiddətlənir. Səhradan evə qayıtmaq fikrindən vaz keçir. Dostlarını uzaqlaşdırır. Deyir, siz məndən bir yerdə bu dərdi çəkməməlisiniz. Gedin atama deyin ki, oğlu daha elin obasına, evinə qayıtmaz. Hətta burada atasını da biraz ittiham edir, günahı onda görür. Deyir, mənə bu dünyaya gətirdi və bu cür bir əzabı, eşqi mənə yaşamağımın səbəbi atam oldu. Bəli, bundan sonra Məcnunun atasının Leyliyə elçiliyə getməsi və rədd cavab alması hissəsi gəlir. Bəli, Məcnunun atası görəndə ki, oğlu Leylinin dərdindən dəli olubdur, gedir ki, Leylini alsın. Biz əsərin əvvəlində danışanda qeyd etməmişdim. Qeysin atası çox varlı, zəngin bir qəbilə başçısıdır. Hətta Leylinin atası deyir ki, sənin qürbün mənim üçün şərəfdir, elçilik zamanı. Amma təəssüf ki, övladın xələfin əcəb xələfdir. Yəni, dəliyə qız verməzlər. Və o deyir ki, oğlu, əgər oğlunu ağıllandıra bilsən, qızı verərəm. Düzdür, daha əsərdə bu hissələr yoxdur. Bundan sonra Məcnunun atası oğlunu Kəbəyə aparır. Məşhur bir şeir var orada. Ya Rəbb, bəla-i eşqlə qıl aşina məni, birdən bəla-i eşqdən etmə cüda məni. Sonralar bu şeir bizim bir filmimizdə də Qanunnamə filmində Flora xanımın ifasında səsləndirilir. Demək, Nofəlin Məcnunla söhbəti. Burada biz Məcnun belə ki, səhraya düşür, çox məşhur bir aşiq olur. Bu yerdə deyim ki, belə bir fikir var ki, Məcnun əslində Füzulinin özünün obrazıdır. Və bu şeiri dildən dilə gəzir və bir məclisdə şeiri oxunanda türk sərkərdəsi Nofəl tərəfindən bu şeir bəyəndir və müəllifi ilə maraqlanır. Müəllifi ilə maraqlananda deyirlər ki, bəs bir oğlandır ki, Qeysdir, bu səhradadır, Məcnun olubdur bir şamın eşqi ilə. Nofələ bu çox maraqlı gəlir və düşünür ki, getsin Məcnuna kömək eləsin. Və Nofəlin Məcnunla söhbətində Nofəl Məcnuna deyir ki, sən dərdinin çarəsini bu vəhşilərdə niyə görürsən? Sən gəl insanlardan çarə istəginən. Və Məcnunun Nofələ dediyi bir məşhur ifadə var. Deyir ki, bilirəm ki, səndə lütfü çoxdur, nə suud ki, məndə bəxti yoxdur. Və öz bəxtindən şikayətlənən, bu işin çarəsinin olmadığını düşünən Məcnunun dilindən bu hissədə bir məşhur qəzəl də verilir ki, bu qəzəl həmin hissədədir. İlk beyti, mətləb beyti belədir. Vəfa hər kimsədən kim istədim, ondan cəfa gördüm. Kim bivəfa dünyada gördüm. Bivəfa gördüm. Ondan sonra burada bizim orta məktəb dərsində Məcnunun Nofəlin ikinci dəfə vuruşub qalib gəlməsi və əhdini pozması hissəsi verilir. Onu deyim ki, bundan qabaq əvvəlcə Nofəl Leylinin atası ilə müharibəyə başlayır və çox güclü bir sərkərdə olan, çox rahatlıqla qızı Məcnun alacağını düşünən Nofəl məğlubiyyətə uğrayır və ona izah edirlər ki, bunun səbəbi odur ki, Məcnun bəs oturub Leyli tərəfə dua edir və o haqq aşıq olduğu üçün Allah onun dualarını eşidir. Belə olanda Nofəl Məcnunun dəli olduğunu, həqiqətən bu işin çarə olmadığını anlayır. O da həm Məcnunla razılaşır ki, bəs də heç olmasa dua eləmə, həm də öz Allaha yalvarır ki, ya Rəbbi, mənə bu işdə pərt eləməklə mən qızı zad istəmirəm, zaten onun da Leylinin atasını da məğlub eləmək fikrim yoxdur. Allah da onun dualarını eşidir. O qalib gəlir. Qalib gələndə Leylinin atası belə bir təklif eləyir Nofələ. Deyir ki,
Birincisi, bu qız nişanlıdır. Bir qızın iki əri olmaz. Tutaq ki, sən qələbə qazanmısan və hökmün keçərlidir. Amma alırsansa da qızı heç olmasa özün al, onu bir dəliyə verib bizi biabır eləmə. Həqiqətən bu cəmiyyətdə də bu fikirdə haqlıdır insanlar. Bir dəliyə qız verməzlər. Məcnunun deyək ki, iradəsizlik deməyək, eşqinin güclü olub, ağlını başından alması onun üçün bir böyük problemə çevrilir. Yoxsa cəmiyyətdə heç kəsi günahlandırmaq olmur. Nə Leylinin atasını günahlandırmaq olur, nə Leylinin anasını, nə Məcnunun atasını. Heç kəs günahkar deyil. Hadisələri sadəcə Füzuli bizə təsvir edib. Heç kəsi də ittiham eləməyib, heç kəsi də haqlı çıxarmayıb. Demək, əhdini Nofəl vəziyyəti deyir, Leylinin atasına deyir, mən qətiyyən sizin qızı almaq fikrim yoxdur və öz ölkəsinə gedir. Hələ burada siz Məcnunun şikayətlərini görəsiniz, Nofəli günahlandırmasını görəsiniz. Bu bir başqa söhbətdir. Sonra Leylin İbn Salama nikah edilməsinin Məcnuna xəbər verilməsi hissəsi gəlir. Burada biz Zeyd adlı bir obrazdan tanış oluruq. O özü də aşiqlik yaşamış, Zeynəbi sevmiş və eşqin nə olduğunu anlayan bir oğlandır. O gəlib Məcnuna Leylinin İbn Salama yar olduğunu xəbər verir. Bu yerdə poemadakı iki mürəbbiyinin ikisi də bu yerdədir. Burada qanı ey zalım bizimlə əhdi peyman etdiyin, dördüncü misrası hər bənddə təkrarlanan bu beytli mürəbbiyini Məcnun Leyliyə göndərir. Leylinin də ona belə bir cavabı var ki, bu yetməzmi ki, bir dərdi artırırsan, dərdimə sən həm. O da ona bir mürəbbiyinə cavab verir. Həmin mürəbbidə də bu misra həmişə sonuncu misra olaraq bəndin sonunda təkrarlanır. Sonra atasının Məcnunu səhrada tapması və nəsihətlə yola gətirməkdə aciz qalması hissəsi gəlir. Bu hissə çox maraqlıdır. Əsərin ən maraqlı hissələrindən biridir. Necə ki, anasının Leyliyə böyük bir nəsihəti var. Burada da Məcnunun atasının Qeysə Məcnuna bir nəsihəti var. Gəlir çox ən iyi müsibətdən oğlunu səhrada tapır və oğluna izah edir. Və biz burada görürük ki, cəmiyyət əslində məhəbbətə, sevgiyə heç də pis baxmır. Problem yenə bir daha vurğulayıram. Qeysinin hisslərinin güclü olması və ağlının başından oynaması olur, çıxması olur. Deyir ki, ay oğul, sevmirsən, yaxşı eləmirsən, cavanlıq idi, cavanlıqda sevərlər, səhraya da düşərlər. Amma indi böyümsən, sənin indi kamil vaxtındır, hər şey anlayan vaxtıdır. Gəl qayıt gedək evimizə, obamıza, ağıllı ol yenə. Və bunun səbəbini xatırlatmaq yadından çıxdı. Məcnunun atasının oğlunu tapıb səhradan evə gətirməsinin səbəbi olur ki, Məcnunun atasına gəlib deyirlər ki, bəs Leylinin atası gil sənin oğlunu öldürəcəklər. Onlar bu düşüncədədirlər ki, Məcnun onların namusunu ləkəlir, deyək ki, onların adını xar edir. Hətta bu Nofəl məsələsində də durduqları yerdə bir müharibəyə düşmüşlər. Sənin oğlunu öldürəcəklər. Bu ağsaqqal, pirani kişi oğlunu səhradan yığışdırmaq üçün gəlir və çox qiymətli, dəyərli sözlər söylüyor. Və Qeys də kəsir ağlı, Məcnun da ağlı kəsir. O atasına deyir ki, ata sən haqlısan, mən istəyirəm ki, səndən gələm, amma eşq mənə imkan vermir. O mənə getməyin, gedib deyək ki, sənin kimi bir həyat yaşamağı mənasız bir şey olduğunu söylüyor və mən belə deyək, adam zaten dəlidir. Və bu dəlilik bizdə bir deyək ki, rəhm hissi oyatsa da, amma necə deyək, bir haqq da qazandırmaq olmur. Qoy burasını da demiş olum. Sonra İbn Salamın vəfat etməsi hissəsi gəlir. İbn Salamın vəfatını da xəbər verən Zeyd olur. O da gəlib deyir ki, bəs İbn Salam ölüb. Hətta bu Zeyd bu xəbəri verəndə ürəyində düşünür ki, Məcnun sevinəcək. Amma Məcnun sevinmir. Məcnun ağlayır, çox kədərlənir. O özünün yaxşı aşiq olmadığı, əsl aşiqin İbn Salam olduğunu, həlak olduğunu söylüyor ki, Zeyd də buna məəttəl qalır. Sonra da elə bu ölümdən də Leylinin əlinə fürsət düşür. İbn Salamın ölümündən neçə vaxt ağlaya bilmirdi və o ürəkdən ağlamalı olur. Bu hissəni də deyim, mətnin bu poema maraqlı hissələrindən biri o idi ki, Leyli ərə getmiş olsa da, atasının anasının sözündən çıxmasa da, eşqini faş eləyə bilməsə də, müdafiə eləyə bilməsə də, o İbn Salama qadın olmur. İbn Salam əslində çərləyib ona görə ölür, açıb ağarda bilmir ki, Leyli mənə qadın olmadı. Sonra Leylinin dəvəyə sirrini açması hissəsi gəlir. Leyli dəvə ilə öz elin obasına gəlir, çoxlu adamlarla gəlir, amma həm gedə-gedə də ürəyində Məcnunu görmək hissi olur, onu arzuluyur və bunun nəticəsində o özündən gedir, bihuş olur, dəvə karvandan ayrı düşür, gecədə qalır. Leyli ayrılanda görür ki, bəs dəvə ilə tək qalır.
O yüzden bu tərəfə, o tərəfə, bu tərəfə gəlib Məcnun olan yerə çıxır. Bu yerdə məşhur bir o dəvə xitabı ki var ki, yox mən kimi əldə ixtiyarım bir özgə əlindədir, məharın beyti də məhz bu hissədədir. Məcnunun deməli gəlir Məcnunla rastlaşır. Məcnunu soruşur ki, sən kimsən? Məcnun özünün Məcnun olduğunu deyir, Leyli inanmır. Leyli deyir ki, mənim düşündüyüm Məcnun belə deyildi. Sən necə olur ki, özünə Məcnun deyirsən? Mənim pəri misallı idi deyir mənim Məcnunum, Qeysim. Onda burada bir hissə var, bunu istəyirəm yadınızdan çıxarmayaq. Məcnun öz həyat yolunu danışır. Necə məktəbə getdiyini, necə aşiq olduğunu, necə Məcnun olduğunu, necə bunu çıldağa apardıqlarını, necə bunu Kəbəyə apardıqlarını ki, ağıllandırsınlar, dostlarının çalışdıqlarını, atasının çalışdıqlarını, sonra sevgilisinin İbn Salama getməsini, bütün həyat tarixçəsini danışanda Leyli buna inanır. Və Leyli ona Vüsal təklif edir, amma Qeys zaten dəli idi. O belə fikirləşir ki, mən yoxam ki, mən deyir sənəm, mən yoxam. Mən səndən nətər, onsuz da sən mənəm, mən sənəm. Belə bir yəni bir dəli cavabı verir. Dəli cavabı deyəndə, yəni Qeysin beynindəki, Qeysi özünün Leyliyə həsr eləmiş, Leyliyə çevrilmiş bir varlıqdır. Bu cavabdan Leyli xoşlanır. Həm də belə deyək ki, Leyli özünü biraz da günahkar bilir. Biz onu sonra Leylinin Məcnunun davranışını bəyənib, Leylinin anasına vəsiyyətində görürük. O deyir ki, ondan halallıq al, onun razılığını al. Düzdür, halallıq şəklində demir. Deyir, onun razılığını al, sanki anasına deyir ki, mən anasına etiraf edir hər şeyi və deyir ki, o oğlandan razılıq almaq lazımdır. Sanki demək istəyir ki, onun dəli olmağının səbəbi mən oldum. Leyli vəsiyyət edir, bu ayrılığa dözmür, ölür. Leylinin ölüm xəbərini Zeyd aparır, Məcnuna çatdırır. Məcnun da gəlir, Leylinin qəbrinin üstündə ağlayır, sızlayır və ölür. Mən bu yerdə bir şey, bu mətnin əhvalatın tamamlanmasında Təmami Suxəndə sözün sonunda bütün el oba yığışır, bu aşiqləri bir yerdə dəfn edir. Qəbri açırlar, Qeysi onun qəbrində dəfn edirlər. Və biz buradan görürük ki, cəmiyyət heç də məhəbbətə pis baxmırdı. Sadəcə olaraq Qeysin aşırı bir sevgisi, yəni dəlilik həddindəki bir sevgisi ki, o belə sevən bir adamın ağlının özünü girləməyəcəyi, özünü hərləməyəcəyi aydın olur və onun faciəsinə səbəb olur. Əsərin məzmunu ilə tanış olduq. Əgər sizə bir faydam toxundusa, mənə nə mutlu.